ya Yahya, inni kazaytu ala nefsi. Buyurur ey Yahya, ben özüme vacib eləmişəm. Özüm özüme vacib eləmişəm. En la yuhibbeni abdan min ibadi a'lamu zalika minhu. Buyurur ki, bəndələrimin içində bir bəndə məni sevsə və mən bunun halından xəbərdar olsam, ki, təbii ki, xəbərdar olacaq. Kim yəni məni sevsə, görsəm ki, məni sevir, özümə vacib etmişəm. Nəyi? İllə kuntə səməəhu ləzi yəsməu bihi. Onun eşidən qulağı mən olacam. Mən özümə vacib eləmişəm ki, bir bəndəni gördüm ki, məni sevir, onun eşidən qulağı olacağım. Və bəsərəhu ləzi yubsiru bi. Və onun görən gözü mən olacağım. O mənimlə eşidib mənimlə görəcək. Mən necə görürəm dünyanı, o da elə görəcək. Haqqı haqq görəcək, batili batil görəcək, düzü düz görəcək, səhvi səhv görəcək. Allah necə görür? Əl-müminu yəntəzürü bi nurillah. Mömin Allahın nuru ilə görür, baxır. Bizim Hüseyniyəmiz var idi qabaq, bu hədisi orada, hədis dərsi vardı, orada deyirdi. Bəzilərinin bək əzbərdən yadında qalır. O Hüseyniyədə bizim dərsimiz vardı, bir hədisi deyirdi, əzbər deyirdi. Orada uşaqlardan var indi burada. O hədisi yadında da demişdi, Əl-müminu yəntəziru bi nurillah, mümin Allahın nuru ilə baxır, nuru ilə görür. Və lisanuhu ləzi yətəkəlləmu bihi. Deyir, görsəm ki, biri mənim aşiqimdir, onun danışan dili mən olaram. Onun dilinə mən danışaram əslində. O vasitə olar. O danışar, öz sözü deyil. Onun dilinə mən danışaram insanlara. Öz sözümü onun dilinə insanlara çatdıraram. Bugün dua eləyək, bax, indi dua yeridir ki, İlahi, o məhəbbətindən bir zərrə ürəyimizə sal. Niyə deyirəm bir zərrə? Deyirəm çox da. Çünki hubbullah narun, Allahın məhəbbəti bir oddur. Qəlbə düşdü, özündən başqa hər şeyi yandırır. Od az da olsa görürsən bir tay otu yandırır. Azı düşdüsə çoxa çevrilir. Bir dənə az bir od düşdü bir tayanın içinə, nə qədər artır öz özünə. Allahın məhəbbəti və belədir. Qəlbə düşdüsə artır. Və qəlbəhu ləzi yəfhəmu bihi. Deyir, görsəm mənə aşiqdir, başa düşən qəlbi mən olaram. Yəni, hikmət axar onun qəlbindən. Fə inkanə zalik, belə olsa, məndən başqa, nə iləsə məşğul olmaq onun üçün mənfur olar, sevməz onu. Ya Yahya, ənə cəlisu qəlbihi, onun qəlbinin dostu olaram, həmnişini olaram, qəlbi ilə mən dərdləşərəm, onun ruhu mənim yanımda olar. Onun arzularının nəhayəti mənəm. Bugünkü duanı gördünüz. Ya müntəha qayətir rağibin. Ey rəğbətlilərin son arzusu. Buyurur ki, onun arzusu mən olaram. Sözümü bitirirəm. O mənə yaxınlaşar. Mən ona yaxınlaşaram. Sözünü eşidərəm. Nalə edər, cavabını verərəm. Ondan sonra fəbi izzəti və cəlali. And olsun izzətimə, cəlalıma. La əbəəsənəhu məbəəsən yağbituhu bihin nəbiyyun vəl mursalun. Deyir, onu elə gətirərəm məhşər səhrasına. Dəhşətdir, aşiqin məqamına baxın. Peyğəmbərlər, mürsəllər, rəsullar onun vəziyyətinə qibdə eləyərlər. Peyğəmbərlərin də dərəcəsi var axı. Eşqin cavabına baxın. Onun məqamına qibdə eləyərlər. Bir carçı nida eləyər. Haza filanı bunu filan, məhşərə onu adı ilə tanıtdıraram. Deyərəm, bu filan kəs oğlu filan kəsdir. Vəliyullah və səfiyyuhu və xiyarətuhu min xəlqi. Deyərəm ki, bu Allahın vəlisidir, Allahın dostudur. Ondan sonra dəahu ilə ziyarəti, sonra onu öz ziyarətinə çağıraram. O mənim cəmalımı seyr eləyər və qəlbi şəfa tapar, qəlbi aram olar, qəlbi dincələr. Görün eşqin cavabı nədir, görün məhəbbətin cavabı nədir. Sən nə qədər təmənnasız sev, Allah gör nələr bəxş edir sənə. Və bugün cümə gecəsidir də, sabah cümə günüdür. Ona görə də İmam Hüseyn əleyhissalamın adını çəkmək istəyirəm.
onun vəfalı qardaşı Həzrəti Əbəlfəzə mütəvəssül olmaq istəyirəm bugün. Elə uzun uzadı müsibət zikr eləmək fikrim yoxdur. Elə bu mövzuya aid onu demək istəyirəm ki, nə qədər aşıq idi İmam Hüseynə. Təmənnasız sevirdi, heç nə düşünmürdü, qarşılıq istəyirdi İmam Hüseynə. Qarşılıq istəmirdi ki. Suyu ovcuna alır deyir, ey nəfs, Hüseynindən sonra sağ qalmaq istəyirsən. Hüseynindən sonra diri qalmaq istəyirsən, suyu atır yerə. Sağ qolunu kəsirlər deyir, and olsun Allaha sağ qolumu kəssəniz, sol qolumla vuruşub dinimi himayə eləyəcəm. Heç bir qarşılıq istəmir. O qədər ədəblidir ki, bir dəfə İmam Hüseynə səni sevirəm sözünü demib ki, səni çox istəyirəm sözünü demib. Hər dəfə nökər kimi özünü aparır, ləyaqətsiz bir nökər kimi. Ləyaqətsiz bir nökər kimi. Heç vaxt etiraf eləmir, kəndarda oturur, həmişə təvazökarcasına davranır. Heç bir qarşılıq istəmir, amma məhəbbəti cavabsız qalır, yox. Məhəbbətinin cavabını verirlər. Cavabında İmam Hüseyn deyir, bir nəfsi əntə, qardaş canım sənə qurban olsun. Daha da öldürür Həzrət Əbəlfəzi. Qarşılıq istəməyənə birinin yolunda fədakarlıq edirsən, deyirsən azdır, neynəsən azdır, o da sənə belə qarşılıq verir ki, İmam Hüseyn deyir, öz dəyərli canını deyir, canım sənə fəda olsun, bir nəfsi əntə. Görün nə hala qalır, nə vəziyyətə qalır. Qarşılıq istəmədən getdi, dünyadakı mükafatına bax. Onun hərəmi İmam Hüseynin hərəmi ilə üzbəüzdür. Milyonlarla zəvvar ki, gedir İmam Hüseynə salam verir. Ayrıca hamısı gedir, onun zərihinin başına dolanır. Qarşılığı verəndə Allah belə verir. O xəcalətli getdi axı dünyadan. Xəcalətli getdi, çünki uşaqlara su söz vermişdi, gətirənmədi. O çox xəcalətli getdi. Utandı, xəcalət çəkdi ki, bu işə də yaramadım ki, uşaqlara su verim. Allah dedi, eyb yox, qarşılığını belə verəcəm ki, milyonların istəyini sənin əlindən verəcəm. Sən ki, xəcalətli getdin, milyonların istəyini sənin əlindən verəcəm. Səni eləyəcəm, babul həvayi, hacətlər qapısı. Bu da onun əməlinin qarşılığı dünyada. Dərddi olanlar onun qapısına gedər və dərmanlarını bu qapıda tapar. Və qiyamətdə necə İmam Səccad Əleyhisselam buyurur ki, Allah əmim Əbəlfəzə bir məqam verəcək, bütün şəhidlər qibdə eləyəcək. Əbəlfəz əvəz istəmirdi. Canını təmənnasız verdi Allahın mükafatlarına bax. Birinci Hüseynin dilindən. İkincisi, dünyadaykən ziyarətgahı, zərihi, hacətlər qapısı olması, qiyamətdə də gəl bax gör nələr verəcək. İmam Hüseynə nələr verəcək qiyamətdə? Allahın təmənnasız, ixlaslı aşiqidir İmam Hüseynə əleyhissalam. Əkbər başı münşək qolur olsun nə sözüm var, dilsiz balam əmsin oxu püstan əvəzində. Güldən də gözəl güllərimin rəngi saralsın, olsun gülü İslam şukufan əvəzində. Ey kar, 114 ola oğlum mənim Allah, qurban verəm hər sureyi Qur'an əvəzində. Bunların hamısını Allah yolunda təmənnasız qurban vermək istəyir. Allahın əvəzinə bax, dünyada günü gündən müştərisi çoxalır, divanəsi çoxalır, aşiqi çoxalır. Milyonlarla insan ayaq yalın baş açıq, yollara düzəlib gedirlər, ölümdən qorxmadan canlarını təhlükəyə atıb, pərvanə kimi zərihinin başına dolanırlar. Yalvara-yalvara qalırlar, görmüşəm mən göstərirlər, sərhəddə yalvarırlar ki, bir dənə məni buradan keçirdim ki, keçib gedə bilim. Onun uşaqları az getdi o yolları. Xanım Zeynəbdən var. Tarixdə yazırlar ki, Həzrət Zeynəb bilmirdi necə sakit eləsin. Uşaqlar acıydılar, yemək istəyirdilər. O namərdlər ləziz yeməklər bişirirdilər, iyi gəlirdi uşaqların burnuna dəyirdi, acıydılar. Gəlib bibilərinə sığınırdılar, çadrasından tutub dartırdılar. Xanım Zeynəb bir şey tapmırdı onlara versin.
Onun balaları Kufə ilə Kərbəla arasında az getdilər. İndi onun zəvvarlarına yemək vermək üçün insanlar sıraya düzülüb yalvarırlar. Yemək bişirirlər, yalvarırlar ki, kim gəlsin mənim bişirdiyim yeməkdən yesin. Allah aşıqlarına əvəz verəndə belə əvəz verir. Onu dünyada bu dərəcələrə çatdırır. Qiyamətdə də ki, mən nə bilim, İmam Hüseyn məhşərə şəfaət edəcək. Qiyamətdə İmam Hüseynin məqamı dərəcəsi nədir? Onu bir Allah bilir, gedib görər inşallah.